Salam dəyərli Yusif Əmlak izləyiciləri, sizləri Sabunçu rayonu Romanın Şuşa şəhərciyindən plastik boru zavodunun yaxınlığından salamlayıram. Sizlərə 4 otaqlı 3 sotun içində təqdim edirəm. Evimiz hal-hazırda yaşayış vardı. Evimiz 4 otaqdan ibarətdir. Natamam vəziyyətdədir. Evimiz kürsülü evdir. 8 daşın üzərində inşa edilibdir. Qiyməti inşallah ki videonun sonunda deyəcəm sizlərə. Videonun sona qədər izləyin, bəyənin, yorum yazın ki, kəşfədə düşsün. Bax evimizə daxil olanda koridor sistemidir. Evimiz çox geniş evdir. Koridor hardasa 1.80 vardı. Bax bura bizim mətbəximizdir. Şpakulyovkadan çıxıbdır. Abo işləri qalır. Qapılar quraşdırılıbdır. Yerin laminatı quraşdırılıbdır. Özünə tikilmiş bir evdir. Bax bura gördüyünüz kimi bizim birinci yataq otağımız. Bax bura bizim ikinci yataq otağımız. Laminat, aboy, stil sistemindən xətti çəkilibdir. Bura bizim hamam sanzerdir, oranı göstərməyəcəm sizlərə. Bura bizim üçüncü yataq otağımız. Diqqətlə izləyin ki, bütün detalları sizə incə-incə çatdırım, məlumat verim sizlərə. Bax, burada bizim dördüncü yataq otağımız. Evimiz dörd otaqdan ibarətdir. Kürsülüdür. Mərkəzi kanalizasiya sistemi, qazı yoxdur, sayğacı yoxdur. Xətt küçədə vardı, sayğac quraşdırmaq lazımdır. İşıq sayğacı var, su xətti quraşdırılıbdır. Evimizin qiyməti 59 min manat. Marşrut xəttinə də tam yaxın yerdən keçir, Məşdağa marşrutudur. 59 min manat real alıcı olarsa endirim evin sahibi tərəfindən olacaq. Kimə maraqlıdırsa bizlə əlaqə saxlasın. Nömrəmiz səhifədə qeyd olunubdur. Kim Yeni Romanda, Saxoz Romanda, Şuşa şəhərisində ev, torpaq almaq, satmaq istəsə bizlə əlaqə saxlaya bilər. Çəkilişlərimiz tam ödənişsizdir.